İşğaldan azad edilmiş ərazilərdə aparılan tikinti bərpa işləri zamanı aşkarlanan meyit qalıqlarının sayı açıqlanıb. İndiyə dək 18 müxtəlif yerdə 29 şəxsə aid meyit qalıqları aşkarlanıb. Bu barədə 30 avqust Beynəlxalq İtkinlər gününə həsr edilmiş itkin düşmüş şəxslərin şəxsiyyətinin müəyyən edilməsi humanitar yanaşma mövzusunda keçirilən konfransda məlumat verilib. Eyni zamanda 1-ci və 2-ci Qarabağ müharibələrində itkin düşən azərbaycanlıların taleyindən danışılıb. İndiyədək 3315 itkinin ailəsindən 10309 bioloji nümunə götürülüb. Birinci Qarabağ müharibəsi dövründə itkin düşmüş şəxslərin skelet qalıqlarının öyrənilməsi, müayinəsi və sonradan saxlanılması üçün xüsusi şəraitə malik yerlərdə depolar yaradılıb. Aşkar edilən insan qalıqları məhz həmin depolarda saxlanılır. Birinci Qarabağ müharibəsində itkin düşən azərbaycanlıların sayı 3890, vətən müharibəsində isə 6-dır. 92-ci ildə bizim evimizdə elə bir də bu erməni İşğalı zaman itkin qalıbdı anam, qardaşım, bir də elə bir əmdi, yoldaşıdır, xalamdır, oğludur, qızıdır. Biz Füzuli rayon Yuxarı Veysəli kəndindən fevral ayının 22-si 1992-ci ildə işğal olunmuş kəndindən çıxmışıq. Lakin atam həmin günü kəndi yəni tərk eləyə bilməyib və deyib ki, mən öz doğma kəndimi tərk etmək istəmirəm. Həmin vaxtdan indiyənə qədər yəni ondan hələ ki bir xəbər yoxdur. Neçə illərdir biz də istəyirik ki ən azından atamın qəbri olsun, gedək oranı ziyarət edək. 1993-cü ildə dekabr ayında Ağdam ərazisində gedən döyüşlər zamanı Güllücə kəndində itkin düşüb, iki evladım qalıb. Yoldaşım Qarabağa getməmişdən qabağa Rusiya vətəndaşı idi. Rusiya vətəndaşlığından çıxıb gəlib getdik Qarabağda. İtkin düşdü, döyüşdü, sonra da itkin düşdü. Ermənistan hökuməti itkin şəxslərin kütləvi qətlə yetirilməsi ilə bağlı halların hərbi cinayət kimi xarakterizə oluna biləcəyindən çəkindiyi üçün kütləvi məzarlıqların yeri barədə məlumatları təqdim etmir. Bu da itkin düşmüş şəxslərin taleyinin araşdırılmasını çətinləşdirir. İtkin düşənlərin statusu hələ indiyə qədər müəyyənləşməyib. Nəyə görə? Status deyəndə mən əxlaqi nəzərdən deyirəm. Yəni bu insanların ailələri hələ indiyə qədər də ümidlə yaşayırlar. O bəlkələr onların gündəlik bir həyatıdır. Bəlkə gəldi, bəlkə sağdır, bəlkə ha vaxtsa dönəcək və s. vəlatır. Ona görə bu insanlar hələ indiyə qədər öz həyatlarını qura bilməyiblər. Müharibə və silah münaqişələrinin səbəb olduğu ən dərin və uzun müddətli yaralardan biri itkin düşənlərdir. Biz yer üzündə itkin düşən yüz minlərlə insanı xatırlayırıq. Bugün onların ailələri ilə həmrəylik nümayiş etdiririk. Hazırda dünyada Qızıl Xaç Komitəsinin qeydiyyatı aldığı 250 mindən çox itkin düşmüş şəxs var. 10 illərdir ki, Mərkəzi Axtarış Agentliyi, Qızıl Xaç Komitəsi və ölkələr üzrə Qızıl Aypara cəmiyyətləri, münaqişələr, fəlakətlər və digər fövqəladə hallar zamanı ailələrin itkin düşən yaxınlarının taleyi barədə məlumat almasına və yoxluq ilə barışmasına köməkdir. Ötən həftə Ağdamın Şıxbabalı, Kəlbəcərin isə Zallar və Çıraq kəndlərindən sümük qalıqları gətirilib. Həmin qalıqlar protokollaşdırılıb və məhkəmə tibbi müayinəsi bu həftə həyata keçiriləcək. Birinci Qarabağ müharibəsi zamanı şəhid olmuş və ölkənin 13 şəhər və rayonun ərazisində yerləşən 21 qəbristanlıqdakı 191 naməlum şəhid məzarından 183 meyit qalığı ekskumasiya edilib. 9 məzar boş çıxıb. Bir məzarda isə 2 nəfərə aid meyit qalıqları aşkarlanıb. Hazırda molekulyar genetik ekspertiza davam edir. İlahə Məmmədova, İlham Hikmətoğlu, ARB Xəbər.